Əziz izləyicilər, hər vaxtınız xeyir olsun. Əsas da şəxsi tikili ev axtaranların nəzərinə. Gördüyünüz kimi kürsülü, cütdaş, 3 otaqlı bir həyət evinin çəkilişinə gəlmişik. Qapı balaca qapıdır. Yəni istəyən ev alan şəxs istəsə yekə qapı qoya bilər. Belə bir podval hissəsi var gördüyünüz kimi. İstəsəz burada əl gəzdirib yay mətbəxi kimi də istifadə etmək mümkündür. Qiymət 89 min manat təyin olunub, kupçalıdır. Qalxaq ikinci mərtəbə ilə tanış edim sizi. Gördüyünüz kimi ikinci mərtəbədə belə bir eyvan hissəsi də var. Və girişdə sol istiqamətində belə bir mətbəx hissəsi var. Belə bir geniş ölçülü qonaq otağı var gördüyünüz kimi. Otağın ölçüləri olduqca kifayətdir. Pəncərələrinin qarşısı maneəsizdir. Sanuzel qovşağını göstərim sizə. Belə bir sanuzel qovşağı var. Və belə bir yataq otağıdır. Gördüyünüz kimi yataq otağının pəncərəsinin qarşısı da maneəsizdir. Evin suyu, qazı, işığı, mərkəzi kanalizasiya sistemi, kombisi, hər bir şəraiti var. Və sonuncu otağı göstərim sizə. Və belə bir otaq var. Qiymət 89 min manat təyin olunub, kupçalıdır. Reallıqda müştərilərlə danışıq yeri var. Diqqətiniz üçün təşəkkür edirəm.